İki söz arasında fərqi deyəcəm. Məlumatlı olmaq, yoxsa fərqində olmaq. Fərqində olmaq sözü bizim sanki leksikonda biraz az işlənilir. Öyle, əgər bu belədirsə doğrudan, yoxsa mənəm belə gəlir, bilmirəm. Əgər bu həqiqətən də az işlənirsə, elə bu bizim günümüzə də, bütün davranışlarımıza da təsir edir. Fərqində olmaq nədir? Biz işçiyə izah edirik ki, bu proses, indi şifahidir də, əksər yerdə yazılı deyil. Bu proses A, B, C, D üzrə hərəkət eləyəcək. Sən bu işin C tərəfindəsən və səndən qabaq B var, D var, yəni bu prosesi bu cür apar. İşçidə bəzən suallar qalır ki, mən niyə C-dəyəm, niyə B-də deyiləm? Mən prosesi D-yə ötürməsəm nə olacaq? Və B-dən hansı cür almalıyam? Bu barədə bir məlumat yoxdur. Bax, bu fərqindəlikdir. Əgər biz öz işimizin hansı addımında nəyi necə eləyirik, eləsək nə olur, eləməsək nə olur? Bizim elədiyimiz səhvin sondakı şirkətə vurduğu zərər nə olacaq? Biz bunu 5 dəqiqə gecikdirəndə, o Y mərhələsində 50 dəqiqəyə başa gəlirsə, biz buradan bir hərf səhvi buraxırıqsa, o gedir müştəridə böyük bir problem yaradırsa, bizim bunu bu işi görməmişdən öncə anlamamız lazım idi. Biraz kənara çıxmaq da olsa, Molla Nəsrəddində belə bir fərqindəliklə bağlı bir hekayə var. Çoxunuz bəlkə də eşitmisiniz. Uşağa bir qabda bir yemək verir, deyir ki, apar bunu evə. Uşaq bunu qabı götürüb getməmiş, ona bir sillə çəkir. Deyir, yanındakı deyir ki, niyə vurdunuz uşağı? Bəs dedi ki, mən ona birazdan qab verəcəm, evə aparacaq, birdən sındırar dağda. Deyir, axı sındırmayıb hələ. Deyir, o sındırandan sonra ona o silləni vurmağa nə mənəsi var? O indidən başa düşdü ki, bunu eləmək olmaz. Və sabahlarım eləsə, daha nələr baş verəcək, artıq o fərqindədir. Daha ehtiyatla aparacaq. İndi biz demirik ki, işçilərə sillə vur, bu söhbət ondan getmir. Şifahi şəkildə olan izahatı vermək lazım ki, sizin bu etdiyiniz buradakı səhv, bu qaydanı etməməyiniz sonda bu mənzərənin yaranmasına gətirəcək. Sizin buradakı sürətlənməniz bizim bu işlərimizi sürətləndirəcək. Bizə bu qazancları verəcək. Sizin üçün əlavə performans dəyərləndirməsində bir motivasiya sistemi qura biləcəyik. Yox, bunu etmədiyiniz halda biz tender uduzacağıq. Tenderin özü də böyük bir mexanizmadır, ona da toxunacaq növbəti mövzularda və biz şirkətimiz iflas edə bilər və s. Bu fərqindəliyi yaratdınızsa, əmin ola bilərsiniz ki, işçiləriniz daha məsuliyyətli və daha dəqiq öz proseslərini apara biləcək.